Daxili İşlər Nazirliyinin Nəqliyyatda Baş Polis İdarəsinin Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşlarının keçirdiyi reyd nəticəsində antisanitar şəraitində balıqları hissə verən şəxs yaxalanıb. İdarənin rəsmi məlumatında bildirilir ki, Pirallahı qəsəbəsində aşkarlanan bu yerdə ciddi nöqsanlara rast gəlinib və real vəziyyət video lentə alınıb. Məmmədov Ramiz Süleymanoğlundan antisanitar şəraitdə hissə verilmiş 28 ədəd SNI balığı götürülüb. Ramiz Məmmədov Qida Təhlükəsizliyi Agentliyindən heç bir rəsmi sənədi olmadığını bildirib. Su polisləri bu cür antisanitariya şəraitində isə verilmiş balıqların insan sağlamlığı və həyatı üçün təhlükəli olduğunu saxlanılan şəxsin nəzərinə çatdırıblar. Bu antisanitar şəraitdə itin pişiyin yanında olmaz axı. Bu vəziyyətdə balıq axa bitirəmək olmaz axı. Düz demir ha? Bu nədir? Bu nə antisanitar şəraitdə? Burada bunu kapit edib aparıb satırsın. Düzdür? Düzdür mü dayı? Buna nə atırsan abi? Bu antisanitar şəraitdir. Qida təhlükəsizliyindən icazəniz var? Var icazəniz, Süleyman bəy, var. Bilirsiniz nə qədər gün il ərzində insan zəhərlənir bunlar? Aqsaqqal, bilirsiniz bu elə balıqdan nə qədər insan zəhərlənir? Ay ərzində. Bizim balıqdan hələ kim zəhərlənir? Zəhərlənəndə bir dəfə zəhərlənirlər və ondan Allah sonra göstərməsin. Allah göstərməsin. Amma bu vəziyyətdə, bu şəraitdə kapit olunan balıqdan insanlar zəhərlənir. Və bizim Azərbaycan xalqına verirsiniz də bunu. Su polisi mütəmadi olaraq Azərbaycan Respublikasının su nəqliyyatında polis idarəsinin xidməti ərazilərində regional reydlər keçirərək və balıqları antisanitariya şəraitində hissə verərək əhalini zəhərləyən, eləcə də insan sağlamlığına ciddi fəsadlar getirən elektrik avadanlığı ilə balıq ovlayan və qırmızı kitaba düşmüş quşları ovlayanlara qarşı ciddi tədbirlər görərək onları cəzalandıracaq. Dəfələrlə su polisi əməkdaşları bu əməlləri törədənlərlə profilaktik və maarifləndirici söhbətlər aparılıb, belə halların yol verilməz olduğunu onlara izah ediblər. Buna baxmayaraq onlar öz çirkin əməllərindən əl çəkməyiblər. İdarənin məlumatında bildirilir ki, antisanitariya şəraitində hissə verilmiş balıqlar insan sağlamlığı üçün çox təhlükəlidir. Məhz bu səbəbdən idarə kafe, restoran və bazarlarda bu yolla hissə verilən balıqları almamağa xəbərdar edir.